Yağışlı havalarda insanların kabusuna çevrilən məsələlərdən biri də sel təhlükəsidir. Xüsusilə söhbət Şəkidən gedirsə və rayonumuz ən təhlükəli çaylarla əhatəlidirsə, narahatçılıq başa düşüləndir. Hər yerdə olduğu kimi sel məsələsi yazın və payızın gəlişi zamanı daha aktual olur. Məhz bu fəsillərdə yağan yağışlar bölgə üçün əsl təhlükəyə çevrilir. Tarix boyu leysan xarakterli yağışlar səbəbindən Şəki ərazisində güclü sellər qeydə alınıb. Sel və daşqınların qarşısını almaq üçün isə çay yataqlarının təmizlənməsi və bənd salma işləri vacib amildir. Hər il yaz və payız aylarında çay yataqlarında təmizlənmə və dərinləşmə işləri aparılır. Elə bu ildə bu istiqamətdə işlər davam etdirilir. Hal-hazırda biz Kiş çayının Soyuqbulaq ərazisindən keçən hissəsindəyik. Gördüyünüz kimi burada da çay dərinləşdirmə işləri davam etdirilir. Məlumat üçün bildirim ki, Kiş çayının uzunluğu 34 kilometrdir. Demək olar ki, biz 35%-də təmizləmişini başa çatdırmışıq. Şin çayında da həmin 20-25% təmizləmişdir. Həmin tədbirlər davam etdirilir. Artıq çay yataqlarının təmizlənməsi istiqamətində işlər başa çatmaq üzrədir. Şəkidə təhlükəli çaylardan sayılan Zəyzi çayında da təmizlənmə işləri yekunlaşıb. Ümumiyyətlə isə rayon ərazisindəki təhlükəli çayların mənbəyində lazımi təmizlənmə işləri həyata keçirilib. Bizim idarənin narahat edən Şin çayıdır. Orada da tədbirlərimiz var, texnikamız var. Növbətçi texnika var, məcra təmizləməsində məşğulun digər texnikaların mövcuddur və həmin işlə məşğuldurlar.